Qur'an-ı Kərimdə imamət məsələsi idi. Əvvəlki bəhslərdə biz Maidə surəsinin 55-ci ayəsi barəsində siz əzizlərlə müzakirə etdik və dedik ki, bu ayə tam olaraq Qur'an-ı Kərimdə imamət məsələsində, yəni Peyğəmbərin canişinlik məsələsinə dəlalət edən bir ayədir. Ayənin özü ilə bağlı olan bizim təhlilimiz sona çatdı və burada belə bir sual yarandı ki, Maidə surəsinin 55-ci ayəsində kimdən söhbət gedir? Yəni, əl-ləzīnə āmenu kimdir? Bu kimdir məsələsini biz təbii olaraq tarix, hədis, təfsir kitablarına müraciət edərək tapa bilərik. Yəni, ayənin özündə tam olaraq xüsusiyyət verilir və müsəlmanın artıq öz mövcud halına baxmasını tələb edir Qur'an-ı Kərim. Bildiyimiz kimi Qur'an-ı Kərim 23 il ərzində nazil olub. Bu 23 il ərzində nazil olmağın ümumi olaraq 13 ili Məkkə şəhərində olub, 10 ili Mədinə şəhərində. Bildiyiniz kimi Qur'an-ı Kərim nazil olarkən bütün ayələri olmasa da bəzi ayələri hər hansı bir hadisə ilə bağlı olub. Ya hadisə baş verib, ayə nazil olub, ya ayə nazil olub, hadisə baş verib. Hər bir halda, yəni Qur'an-ı Kərim elə bir kitabdır ki, tam olaraq İslam dünyasında baş verən hadisələrlə sırf əlaqəlidir. Bunun mənası o demək deyil ki, Qur'an-ı Kərim bu hadisələrə məhduddur və yalnız bu hadisələr ətrafında danışır. Xeyr, bəlkə Qur'an-ı Kərim bu hadisələri ümumi cəhətdən təhlil edir. Nəinki xırdalığına qədər gedir ki, müəyyən məsələ hansı formadadır, necədir. Məsələn, əgər müsəlmanlar hər hansı bir döyüşdən, düşməndən qorxub geri qaçıblarsa, Allah Teala bu həmən hadisəyə xitabən ümumi bir göstəriş verir. Yəni, sizin imanınız olsaydı, Peyğəmbərə tam olaraq təslim olsaydınız, siz heç vaxt döyüşdən qaçmaqsınız. Bu xüsusiyyət heç bir formada müəyyən bir döyüş üçün keçərli deyil. Yəni, hər bir zaman bu xüsusiyyət keçərlidir. Və yaxud o insanlar ki, namazlarında riyakarlıq edirlər, bu müəyyən münafiqlər barəsində nazil olub. Amma belə demək deyil ki, bu ayə yalnız həmən şəxs barəsindədir və digər insanlar namaz halında münafiqlik edə bilməz. Xeyr, təbii olaraq bu ümumi bir xüsusiyyətdir. Amma hər bir halda Qur'an-ı Kərim bu həmən hadisələrin ətrafında dövr edir və bu hadisələri biz məlumatlı olmaq Qur'an-ı Kərimin bir çox ayələrini daha aydın, rahat başa düşməyə köməklik edə bilər. Bu ayə barəsində Maidə surəsinin 55-ci ayəsində müxtəlif bəhslər var. Yəni, söhbət burada kimdən gedir? Amma bu məsələləri tam olaraq açıqlamamışdan qabaq bir neçə məqama diqqət etmək lazımdır. Birinci məqam ondan ibarətdir ki, hər hansı bir ayə barəsində deyilən fikirləri bir yerə yığıq. Çünki bir ayə barəsində bəzən 5 dənə, 10 dənə, 3 dənə fikir var. Bu fikirləri heç bir formada bir yerə toplamaq olmur. Bəzən eyni insandan iki fərqli fikir var. Məsələn, biri deyir ki, İbn Abbas dedi ki, bu ayə filan kəs barəsində nazil olub. Başqa bir tabiin, başqa bir şəxs İbn Abbasın nəql edir ki, bu ayə başqa bir şəxs barəsində nazil olub. Yəni, İbn Abbas sanki bu ayəni 2 dəfə başa düşüb. Biri filan kəs barəsində, biri filan kəs barəsində. İndi tam olaraq misalları və nümunələri ilə xidməsinə çatdıracağım inşallah. Demək, İlk növbədə biz ayə barəsində olan hadisələrin birini götürüb əlimizə bayrıq edə bilmərik ki, budur, bundan başqa deyil. Bəlkə onların hamısını yığaq bir yerə sənəd cəhətdən və sair cəhətdən araşdıraq. Bu birinci mərhələ. İkinci mərhələ budur ki, bu hadisə ki, bu ayə barəsində nazil olmayıb, baxaq görək, bu hadisə, bu şəxslə bu ayə arasında bir uyğunluq var, yoxsa yoxdur. Yəni, ümumən bu şəxsin çəkisi bu ayəni götürəcək həddədir, əgər ayə müsbət mənadadırsa, yoxsa ümumən bu ayə tam olaraq başqa bir məqamda, həmən şəxsi tarixi cəhətdən başqa bir məqamda olmuşdur. Belə olan halda, yəni 2 dənə məqama diqqət etdiyimiz halda, mən bu ayə barəsində nəql olunan fikirləri sizə çatdırım. Ayə kimlər haqqında nazil olmuşdur? Əsasən 4 dənə fikir var. Yəni, ilkin təfsir kitablarında 4 dənə fikir səsləndirilmişdir. Bu fikir müxtəlif təfsir kitablarında var. Eyni zamanda mən İbn Əl-Cəvzənin Zadul Məsir
fi ilmi təfsir kitabına istinadən deyirəm. O buyurur ki, bu ayənin və qoluhu taala innema veliyukumullah və rasul ixtələfə fi mən nəzələt əla ərbəətil əqval. Bu ayə kimin barəsində nazil olmuşdur? Bu barədə fikir ayrılığı var. 4 dənə burada fikir var. Yəni 4 şəxs var kimin barəsində nazil olmağa. Əhəduha, onlardan biri budur ki, bu ayə Həzrəti Əli əleyhissalam barəsində nazil olub. Burada rəvayət genişdir, mən oxumuram ki, Peyğəmbər bir sailin yaxınlaşdığını gördü, yəni kimsəsiz bir şəxsin yaxınlaşdığını görsəndi. Onun dedi ki, sənə bir şəxs əta edinmi, yoxsa yox, sənə bir şəxs nəsə verib, yoxsa yox. Dedi ki, bəli, mənə bir şəxs öz üzüyünü əta edib. Peyğəmbər soruşdu ki, o kimdir? Dedi ki, zakəl qaim, orada duran şəxs fəizə huvə Əli ibn Əbi Talib və orada duran Əli ibn Əbi Talib idi, İmam Əli idi və o rükû halında bu həmən yoxsul şəxsə öz üzüyünü əta etmişdi. Fəqərə Rasulallah həzihil əyə. Allah Teala, Allah Rəsulu bu ayəni oxudu. İnnəmə veliyukumullah və Rəsulu. Sizin vəliniz Allah, onun Rəsulu və ləzinə amenu, iman gətirənlər və ayənin sonunda ki, yutunə zəkə və hum rakiun, ruku halında zəkat verən şəxslərdir. Bu birincidir. İbn-i Cəvzə buyurur ki, Rəvahu Əbu Salih ən İbn Abbas və bihi qalə məqatil və qalə mücahid nəzələt fi Ali ibn Əbi Talib təsəddəqə və huvə rakiun. Əbu Salih bunu İbn Abbasdan nəql edib, Məqatil bunu dəstəkləyir, yəni həmən bu fikirdədir. Mücahid də deyib ki, bu ayə Əli ibn Əbi Talib barəsində nazil olub. Bu birinci görüş. Yəni birinci görüşə əsasən burada şəxs Həzrəti Əli əleyhissalamdır. İkinci görüşə əsasən Übadə ibn Əs-Samitdir. Yəni bu ayə Übadə ibn Samit barəsində nazil olub, Peyğəmbərin bir səhabəsidir. Rəvahu Əl-Ovfi ən İbn Abbas, yəni Ovfi İbn Abbasdan nəql edib. Baxın, yuxarı dedim ki, Əbu Salih İbn Abbasdan nəql edir ki, bu ayə Əli ibn Əbi Talib barəsində nazil olub. Ovfi də nəql edir ki, İbn Abbas deyir ki, bu ayə İbadə ibn Samit barəsində nazil olub. Yəni bir şəxs barəsində iki fərqli fikir var. Üçüncü baxış budur ki, bu Əbu Bəkir barəsində nazil olub. Qaləhu İkrəmə bu görüşdədir. Dördüncü görüş bundan ibarətdir ki, Ənnaha nəzələt fi mən məza minəl muslimin və mən bəqə əminuhum qaləhul Həssan. Və Həssan da bu görüşdədir ki, bu bütün müsəlmanlar barəsində nazil olub. Baxın, bir ayədir. Bir ayə barəsində 4 dənə fikir var. Bir fikir bundan ibarətdir ki, burada söhbət yalnız Əli ibn Əbi Talibdən gedir. İkinci görüş bundan ibarətdir ki, İbadə ibn Samit barəsində. Üçüncü görüş bundan ibarətdir ki, bu ayədə söhbət Əbu Bəkir barəsində gedir. Dördüncü görüş də budur ki, burada söhbət bütün müsəlmanların söhbət gedir. Yəni 4 dənə təfsir kitablarında şəxs adı keçib. Əsasən nəql edənlər də tabeinlərdir. Yəni tabein deyir ki, bu ayə filan kəs nəql edib ki, filan şəxs barəsində nazil olub, filan şəxs nəql edib ki, filan şəxs barəsində nazil olub. İndi biz bu 4 dənə fikri cəm etdik, bir ara getdik. İndi bunların özlərini bir-birinə müqayisə etmək lazımdır. Yəni sənəd etibarıyla həqiqətən hansının nəqli önəmlidir. Eyni zamanda bu 4 dənə fikir sözü gedən ayə ilə hansı uyğundur? Yəni bu 4 şəxsin, yəni biri müsəlmanlardır, yəni 3 şəxsin tam olaraq bu ayə ilə uyğunluğu var, yoxsa yoxdur? İnşallah bu barədə gələn bəslərimizdə biz müzakirə edəcəyik. Əssalamu aleykum və rəhmətullahi və bərəkətuhu.